Ey Allah'ım, mənə yaxşı bir ailə, 2 evlad, 6 nəvə sən vermisən. Sənə çox-çox təşəkkürlər mən edirəm. Bugün ikinci nəvəmin dünyamıza gəldiyi gün, ad günü mübarək Fidanım. Adın kimi yaşıl körpə, pöhrəm, ən nadir gül fidanım. Ağlınla, zəhmətinlə, biliyinlə bu yerdəsən. Universiteti bu il tamam eləyirsən. Əziyyətlə keçdi bu illərin gözəl quzum. Həm oxudun, həm işlədin, ailənə də kömək etdin. Həm məktəbdə, iş yerində necə hörmət qazandın sən. Hələ gözəlliyini, üzünə yaraşıq verən o gözlərin, hansını mən də söyləyim. O qədər hər tərəfli yaxşısan ki, göydən inmiş mələyimiz. Rəbbimizin bizə göndərdiyi hər tərəfə ətir saçan çiçəyimiz. Hamımız səni təbrik edirik. Nə yaxşı ki bizimkisən. Varmızsan. Bütün arzularını əziz balım sən çatasan. Ömrün olsun yaz ətirli, yasəmən qoxulu. Qəm-kədərin, əziyyətin itib batsın. Xoş günlərin olsun çoxlu. Allahımızın verdiyi ömrü indiyə qədər necə yaşamısan? Tərbiyəli, yerişinlə, geyiminlə elə yaşa. Əziz balam, 100 il yaşa. Gözəl fidan, 100 il yaşa.